PKK terror gruplaşması 2 gün əvvəl Ankara'da 5 nəfərin ölümüylə nəticələnən silahlı hücuma görə məsuliyyəti üzərinə götürüb. Gruplaşma Türkiyə Aerokosmik Sənaye Şirkəti TUSAŞ-ı hədəfə alan hücumun PKK'nın üzvləri tərəfindən həyata keçirildiyini açıqlayıb. Türkiyə ordusu isə TUSAŞ'a hücumun intiqamını almaqda davam edir. Türkiyə Milli Kəşfiyyat Təşkilatının məlumatına görə oktyabrın 23-dən bu vaxta dək PKK'ya aid 120 hədəf məhv edilib. Türkiyənin Daxili İşlər Naziri Əli Yerli Kaya isə qırmızı bülütenlə axtarışa verilmiş PKK terrorçusu Ramazan Aktaş'ın Mardin'de keçirilən əməliyyatda zərərsizləşdirildiyini açıqlayıb. Digər tərəfdən ölkənin 31 vilayətində keçirilən Gürz 20 əməliyyatında PKK-YPG-nin 176 üzvü saxlanılıb.